Biz çalışırıq ki, Qarabağ atlarının cinsinin daha da əvvəlki şöhrətinə, əvvəlki görkəminə qaytarmaq. İndi gördüyünüz kimi bizim atlarımızın vəziyyəti bu günləri çox yaxşıdır. Əsasən yemləmə, saxlama, bəsləmə şəraiti və seçib taylaşdırma işini, seleksiya damazlıq planının tərtib edilməsi, o da Kənd Təsərrüfatı Nazirliyinin Heyvandarlıq Elmi Tədqiqat İnstitutu ilə birgə görüşlərimiz olubdur. Təşəbbüslər var ki, bir yaxın 10 ilə biz seleksiya damazlıq planını tərtib eləyək onların iştirakı ilə və o həmin plana əsasən də biz işlərimizi quraq. Madyanların sayımında artım var. Nədir o? İldən ilə doğulan madyanların içərisində, madyan atların içərisində seçilir. Onların içindən ən gözəl fərdlər, cinsin tələblərinə daha uyğun fərdlər seçilir və onların gələcəkdə zavodda nəsil artırılmasında istifadə etmək üçün.